Azərbaycanda musiqiçi vəfat edib. Ucar Şəhər Uşaq İncəsənət Məktəbinin tar müəllimi Tofiq Əliyev 64 yaşında dünyasını dəyişib. Mərhum 40 ildən artıq müəllim kimi fəaliyyət göstərirmiş. Tofiq Əliyev ürək tutmasından vəfat edib. Allah rəhmət eləsin. Sumqayıtda müayinə olunmaq üçün xəstəxanaya gələn pasiyent növbədə dünyasını dəyişib. Hadisə Sumqayıt şəhərində xəstəxanalardan birində qeydə alınıb. MRT müayinəsi olunmaq üçün növbə gözləyən 1961-ci il təvəllüdlü Sara Oktay qızı Nəcəfova xəstəxanada dünyasını dəyişib. Fakt araşdırılır.